Salam Azərbaycanlılar vətəndə azmaşa, imkansızlığa, şəraitsizliyə məcbur olaraq yaşayan həm vətənlərim Azərbaycanlılar. Bugün Almaniyanın Nürnberg şəhərində yaşayan bir qrup Azərbaycanlı etiraz aksiyasına toplaşıblar. Onları Azərbaycandan Almaniyaya və Avropanın digər ölkələrinə qaçmağa məcbur edən siyasətə qarşı etiraz edirlər. Onlar əslində Azərbaycanı tərk etmək istəmirlər, istəməzlər, heç bir insan öz vətənini tərk etmək istəməz. Amma çox təəssüf ki, dünyanın dörd tərəfinə Azərbaycanlılar səfərləniblər və istəmədən və ixtiyarı, özlərinin ixtiyarı olmadan və könülləri olmadan səfərlənmək məcburiyyətində qalırlar. Və Almaniyada yüz minlərlə Azərbaycanlı var və onlar bura turist kimi gəlməyiblər. Onlar bura əksəriyyəti iş üçün gəlməyiblər, oxumağa gəlməyiblər. Onların əksəriyyəti bura qaçqın kimi gəlirlər. Eyni ilə digər ölkələrdə, Hollandiyada, Belçikada, Norveçdə, İsveçdə və dünyanın digər ölkələrində insanlarımız səfələnirlər. Nə səbəblə səfələnirlər? Azərbaycanda baş verən haqsızlıqlardan dolayı, insanların iş tapa bilməməsindən dolayı, öz ailəsini dolandıra bilməməsindən dolayı məcbur olurlar vətənini tərk edirlər və əksəriyyətlə gəlirlər Avropanın qaçqın düşərgələrində, lagerlərdə qalmağa, bu şəraitsiz durumda yaşamağa məcbur olurlar. Onlar gələrkən bilmirlər ki, onları burada şəraitsizlik gözləyəcək. Bir otaqda qalır, bir otaqda bir neçə başqa Afrikalı və s. Suriyalı və s. Ölkələrdən olan millətlərin nümayəndələri ilə bir otaqda yaşayacaqlar. Bəziləri bilir və gəlir, məcbur olur gəlir. Bəziləri bilmir, gəlir, gəlir, görür. Bəziləri dözür, qalır, səbr edir. Sonralar daha yaxşı yaşamaq üçün bəziləri dözə bilmir, gedir Azərbaycanda. Axı, insanlar Azərbaycandan qaçıran səbəb nədir? Əsas səbəb əlbəttə ki, əsas səbəb işsizlikdir. İnsanların öz ailələrini dolandıra bilməməsidir, öz övladına çörək gətirə bilməməsidir, oxuda bilməməsidir, xəstələndiyi zaman dövlətin onun arxasında görməməsidir, səhiyyə terrorudur. İnsanlar bura çox pis xəstəliklərdən dolayı gəlirlər və buradan müalicə tapırlar. Niyə axı Azərbaycanda tapa bilməsinlər? Niyə insanlar axı? Heç bir insan, heç bir Azərbaycanlı mən əminəm ki, öz vətənini istəyərək tərk etməz. Və bu insanlar, bura toplaşan insanlar da istəyərək tərk etməyiblər Azərbaycanı. Dediyim kimi, birinci səbəb işsizlikdir. Hansı ki, İlham Əliyev qeyd edir ki, son 14 ildə, yəni onun prezident gəlməsindən indiyənə kimi Azərbaycanda 1,6 milyon iş yeri açılıb. Hani o 1,6 milyon iş yeri, milyon yarım iş yeri haradadır? Varsa, bax, burada milyona yaxın Azərbaycanlı var Avropada. Nə gəzirlər onlar burada? Qaçqın niyə gəzirlər onlar? Olur, dilləri dillərinə uyğun deyil, danışa bilmirlər. Gəlirlər burada dil öyrənmək məcburiyyətində qalırlar, dinləri dinlərinə uyğun deyil, mentalitetinə uyğun deyil, yaşamları uyğun deyil, öyrəşməyiblər belə bir həyata. Öz Azərbaycanda bu şəraiti, imkanı, işi və s. Azərbaycanda qurmaq olardı da, olardı və insanlar pərəm-pərəm düşməzdi, qaçqın gəlməzdi bu ölkələrə. Səlim Müslümov deyir ki, növbəti 7 ildə yarım milyon iş yeri açacaq. Əlbəttə ki, yalandır. Gözlərin içində kimi yalan danışırlar. Onların açıqları, iş yerləri var, bəli. Bəzi müəssisələr açırlar və indiyənə kimi də elə İlham Əliyevin prezident olmasının indiyənə kimi də qalan boş iş yerləri indi də boş olaraq qalır. O iş yerləri hansılardır? Bağbandır, süpürgəçidir, təmizlikçidir. Hansı ki, 150-180 manat maaş verirlər. Bir insan, bir vətəndaş öz ailəsini dolandırmaq üçün 150 manatla kifayətlənə bilərmi, 180 manatla kifayətlənə bilərmi, bunun elə abet pulu edir, bunun elə yol polisi edir bu pul, bəs ailəsini nə ilə dolandırsın. Buradan həm mən, həm də burada toplaşan digər Azərbaycanlılar, Azərbaycan hökumətinə səslənir, başda İlham Əliyevə səslənir, Səlim Müslümova səslənir və digər nazirlərə səslənir. Azərbaycanda yaratdığınız despot rejimdən əl çəkin, ölkəni daha da uçuruma aparmayın. Əgər tamamilə Azərbaycanın boşalmasını istəmirsinizsə, həqiqətən də az da olsa sizdə bir məsuliyyət, vəzifə məsuliyyəti varsa, bu haqsızlıqlardan əl çəkin və Azərbaycanı boşaltmayın. İnsanları bura qaçıran səbəbləri, amilləri aradan qaldırın. Mənim deyəcək sözlərim bu qədər. Sağ olun.